Başlayırsan? Başlamısan da, de də. Mən də burada top-top oynayıram. Uşaqlarımızın həyətdə top-top oynamağı üçün, dəyərli dostlarımız, sizlərə əla bir həyət evi təqdim eləyəcəm. Həyət evimiz yerləşir Xırdalan şəhərində. 596 marşrut xəttinin tam yaxınlığında. Darvazanı açdın, çıxdın çölə, avtobus evin qarşısından keçir. Əla bir yerdədir. 4 otaqlı, şəxsi tikilidir. 110 min manatadır. 110 min manata. Sənəd də bələdiyyənin qiymətləndirmə MMC sənədidir. Zəhmət olmasa bostan sahəsini təqdim elə. 4.5 sotun içərisindədir. 4.5 sotun içərisində. İdeal sizlərə bir bağ evi təqdim eləyirəm. Dəyərli dostlarımız, 3-4 dənə quzu alırsan, 3-4 dənə quzu. Sağ olsun ev sahibi buranı bağlayıb. Quzunu buraxsan o tərəfə, qəşəng orada yeyir otido bir ay. Bir ay bəsləyirsən, bostanın otu təmizlənəndən sonra başlayırsan kəsib yeməyə. Həyətinə də bir neçə avtomobil daxil etmək mümkündür. Həyətin darvazasının enliliyi 4 metr yarımdır, 4 metr. Evdəki maşallah olsun yerdən 6 daş kürsüdə inşa olunub. Şəxsi özünə tikilmə mülkdür. Navesinə kimi də var. Gecə həyətyanı sahənin işıqlandırılması üçün plafonları qoyulub, həyətin navesinin plafonları qoyulub. Bütün pəncərələrin qarşısı dəmir barmaqlıqlarla örtülüb. Və dəyərli dostlarımız, həyətyanı sahə üçün, həyət üçün sanitar qovşağına kimi də var. Həyət tamet daşlarla örtülüb. Buradan podval sahəsinə keçid xodu var. Evin içərisində kondisionerinə kimi qalır. Tam dolu olaraq kondisioner qalır, dəyərli dostlarımız. İstilik sistemi də kombidir. Buradan podvala keçid etmək mümkündür. Maşallah olsun, çox böyük, iri bir podval sahəsi var. Qupquru bir ərazidən sizlərə mülk təqdim eləyirik. Qiymət bir daha qeyd eləyirəm, 110 min manatdır. Həyət üçün sanitar qovşaqdır, tam təchizat, bütün aksesuarlarına kimi quraşdırılıb, tamamilə hazır bir vəziyyətdədir. Dəyərli dostlarımız, burada kanalizasiya mərkəzi, qaz, su, işıq daimi, kommunal xəttlərin sayğaclarının da hamısı yerindədir. Əla bir dənə ev təqdim eləyirəm. 110 min manata. Gəl. Geniş bir şəkildə yenidən həyətyanı sahə ilə tanış olaq və bismillah eləyək, evin içinə daxil olaq. 055 291 35 65 mənim əlaqə nömrəmdir. Ya Allah, bismillah. Dəhlizdir, dəyərli dostlarımız. Dəhlizdən sağda yerləşir evin sanitar qovşağı və camaşırxanası. Paltar yuyan maşını yığırsan bura. Qardaş, bax, kanalizasiya suyuna kimi hamısı çəkilir. Havalandırma üçün pəncərə sahəsi var. Sanitar qovşaq, tam təchizat, bütün aksesuarlarına kimi quraşdırılıb. Duş kabininə kimi hamısı var, hamısı. Köç yaşadır. Maşallah olsun, çox böyük bir kvadrata malik. Böyük bir kvadrata malik qonaq otağı. Hətta bu evin 2 ədəd internet xətti də var. 2 ədəd. Qaz, su, işıq bu yerindədir. Kondisioner, LG kondisioner 120 kvadratlıqdır. Evin içərisində qalacaq. Qonaq otağı ilə tanış olduq. İstilik sistemi kombidir, kombi aparatına kimi var. Radiatorlar da bağlanıb. Hazırdır. Əşyalarını yığ, yaşadır. Burada yerləşir bir yataq otağı. Pəncərəsinin qarşısı dəmir barmaqlıqlarla örtülüb, cüt daşla inşa olunub. Bütün pəncərələrin qarşısı dəmir barmaqlıqlarla bağlanılıb, dəyərli dostlarımız. Burada yerləşir ikinci yataq otağı. Pəncərəsi də öz həyətyanı sahəsinə açılır, dəyərli izləyicilərimiz. İstilik sistemi də kombidir. Kombi aparatı, radiatorları bağlanılıb, pol taxta üzərindən əməliyyat işləmələr işlənilib. Şəxsi mülk axtaranlar buyursun, zəng eləsin. Burada da uşaq yataq otağıdır. İstəsəz böyük üçün də nəzərdə tutulub. Özü üçün də yataq otağı eləyə bilərsiniz. Bu pəncərələrin hamısı öz həyətinə baxır, hamısı. Burada da yerləşir evin mətbəx sahəsi. Bir qonaq otağında olan internet xəttidir, bir də buradadır. Bu pəncərə də birbaşa öz həyətyanı sahəsinə baxır, çəmənliyə baxır, dəyərli izləyicilərimiz. Mətbəx mebelinin yerləri, aksesuarların xətləri hamısı quraşdırılıb. Tamamilə hazır bir vəziyyətdə. 110 min manata satışa çıxarılıb. Real müştərilər, əlaqə saxlayın, dəyərli dostlarımız. Kupça, belə deyim də, yoxdur. Hal-hazırda bələdiyyənin qiymətləndirmə sənəti iləndir. Gələn videolarda sağ olun, sağlıqla qalın.